Salam, Azərbaycan Dilində Xəbərlər Proqramı Muhabbeyn 15.00 olan buraxılış efirdədir. Studiya Demir Əliyevdir. 4827 yeni yoluxma halı və dünyasını dəyişən 34 nəfər koronavirusa yoluxma antirekord və misli görünməmiş yüksək letallıq göstəricisi. Bu göstərici ikinci dalğanın pik dövründən sonra qeydə alınmayıb. Tənzimləmələr və onların icrası sərtləşdiriləcəkmi? Səhərdən etibarən mümkün tənzimləmələrin sərtləşdirilməsinə dair Koordinasiya Şurasının iclasında müzakirə aparırlar. Biz istənilən yığıncaqlarda nəzarətin olması, bir tək iki dəfə peyvəndlənmişlərin PCR və ya sürətli testin negativ nəticəsinin əsasında insanların buraxılmasına dair təkliflə iclasa daxil olduq. Bu barədə Xəstəliklər Nəzarət üzrə Milli Mərkəzin rəhbəri Amiran Qamxeliyev bildirib. Qamxeliyevin sözdə qeyd etdiyi üzrə, bugünkü koordinasiya iclasında qapalı binalarda maska taxma qaydasına nəzarətin xüsusilə sərtləşdirilməsinə dair məsələ müzakirə edildi. Maska taxma və tənzimləmələrin qorunması ilə birlikdə vaksinasiya zəruridir. Ölkədə peyvəndləmə prosesi fəal şəkildə davam edir. Vətəndaşların müraciətləri də artıb. Son 24 saat ərzində ölkədə 16677 nəfər peyvənd edilib və ümumi peyvənd edilmiş insanların sayı 523466 nəfəri təşkil edib. Gürcistanın işğal olunmuş ərazilərinin sakinləri əvvəlcədən qeydiyyat olmadan peyvənd olma imkanlarına malikdirlər. Ruxiv Respublika Xəstəxanasında işğal olunmuş ərazidən keçən vətəndaşlar üçün peyvəndləyici kabinələr qurulub. Tibb müəssisəsində immunizasiya prosesi ölkədəki mövcud 4 peyvəndlə aparılır. Gürcistan dəmir yolu işçilərinin kütləvi peyvəndləməsi başladı. Qurum öz işçilərinin peyvəndləmə prosesinə kömək edir. Şirkət peyvənd olunmaq istəyənləri qeydiyyata alıb və onları bir lokasiyada peyvəndləməsini təmin edib deyə şirkətdən bildirilib. Gürcistan dəmir yolu peyvənd olunmaq istəyənlərin çox olduğunu və mərhələli şəkildə peyvəndlənəcəklərini bildirir. Birinci doza ilə dəmir yolu işçiləri kütləvi vaksinasiya mərkəzində peyvənd edildilər. İşçilər pandemiya zamanı peyvəndləmənin ölüm və virusun gedişatının ağırlaşmalarını minimuma indirən ən yaxşı çıxış yolu olduğunu bildirirlər. Bütün dünyada epidemioloji vəziyyət ağırlaşıb, ümumilikdə yoluxma hallarının sayı təxminən 200 milyonu təşkil edir. Pandemiyanın başlamasından bugünə dək COVID-19 4.250.000 insanın ölümünə səbəb olub, 180 milyondan çox insan virusu məğlub edib. Bloomberg'in məlumatına görə dünyada 4 milyard 160 milyon dozadan çox peyvənd vurulub. Amerika Birləşmiş Ştatlarında yetkin əhalinin 70%-i ən azı bir doza ilə peyvəndlənib. Amerika Birləşmiş Ştatlar Dövlət Departamenti vətəndaşlarına bu və ya digər ölkəyə səyahət ilə əlaqədar risklər barədə sistemli şəkildə xəbərdarlıq edir və belə bir xəbərdarlığın Gürcistan ilə əlaqədar edilməsi təəccüblü deyil deyə Xarici İşlər Nazirliyi Mətbuat və İnformasiya Departamentindən verilən şərhdə qeyd olunub. Amerika Birləşmiş Dövlət Departamentinin Gürcistana səyahəti arzu olunan olmaması ilə bağlı tövsiyəsi əslində yeni deyil və COVID infeksiyasının yayılması ilə əlaqədardır. Məhz COVID fonunda Gürcistan 4-cü səviyyəyə layiq görünüb. Bununla da Amerika Birləşmiş Ştatları öz vətəndaşlarına Gürcistana səyahət etməkdən çəkinməyi məsləhət görür. Qeyd etmək lazımdır ki, bu konkret tövsiyə iyunun 16-sından etibarən Dövlət Departamentinin saytında yerləşdirilib və o vaxtdan bəri Gürcistanın statusu dəyişməyib. Qəti şəkildə qeyd edilməlidir ki, bu xəbərdarlıq COVID-də əlaqədardır. Bu isə Dövlət Departamentinin eyni web saytında açıq şəkildə izah edilib. Amerika Birləşmiş Ştatları Dövlət Departamenti vətəndaşlarına bu və ya digər ölkəyə səyahət ilə əlaqədar risklər barədə sistemi şəkildə xəbərdarlıq edir və belə bir xəbərdarlığın Gürcistan ilə əlaqədar edilməsi təəccüblü deyil deyə Gürcistan Xarici İşlər Nazirliyinin Mətbuat İnformasiya Departamentindən verilən şərhdə qeyd olunub. Xarici İşlər Nazirliyindən də qeyd edildiyi kimi Dövlət Departamentinin saytında həmçinin Amerika Birləşmiş Ştatlarının vətəndaşlarının cinayət, vətəndaş ixtişaşları və bu ərazilərdəki minalarla əlaqədar risklər səbəbilə işğal altındakı Abxaziya və Cənubi Osetiya bölgələrinə səyahət etməmələri açıq şəkildə ifadə edilir. Qeyd etmək lazımdır ki, Gürcistan Dövlət Departamentinin səyahət məsələləri ilə bağlı vətəndaşlarına belə bir tövsiyə ilə müraciət etdiyi yeganə ölkə deyil. Avropa ölkələri də daxil olmaqla oxşar tövsiyələrə dəfələrcə rast gələcəyik, deyə Gürcistan Xarici İşlər Nazirliyindən bildirilib. Seçki kampaniyası bugündən rəsmi olaraq başladı. Müvafiq fərmanı prezident tərəfindən artıq verilib. Özünü idarə etmə seçkiləri oktyabrın 2-sində keçiriləcək. Əhali merlər və sakribular üzvləri seçir.
MSK'nın yeni sədri fəaliyyətinə bugündən etibarən başlayıb. Georgi Kalandarishvili səlahiyyətlərini artıq təhvil alıb. MSK'da sədrinin vəzifələrinin icraçısı Kalandarishvili qarşılayaraq onu iş mühiti ilə tanış edib. O, MSK'ya 6 ay ərzində rəhbərlik edəcək. Gürcüstan parlamenti tərəfindən Georgi Kalandarishvili dünən keçirilən növbədən kənar iclasda MSK sədri seçilib. Külli miqdarda aksesiz siqaretin saxlanılması faktı ilə əlaqədar saxlanılma Maliyyə Nazirliyi İstintak Xidməti bir nəfəri saxlayıb. Müqəssirin evində aparılan axtarış nəticəsində satış üçün ayrılmış 4728 ədəd müxtəlif adlı siqaret qutusu aşkarlanıb. Aşkarlanan siqaretin ümumi bazar dəyəri 20803 larini təşkil edir. Cinayət 6 ildən 8 ilə dək azadlıqdan məhrum edilməni nəzərdə tutur. Cinvali-Barisa-Xoşatil yolunda 103 kilometr yol mərhələli şəkildə yenidən qurulur və 17 körpünün tikintisi aparılır. Bu hissədə bərpa işləri 40 ildir aparılmır. Yeni körpü keçərlərinin inşası 2021-ci ilin sonuna qədər mərhələlərlə başa çatacaq. Bu vaxt üçün artıq 9 körpü qurulub. Bu sizə 15.00 üçün çatdıracağım son xəbəri. Sizinlə 18.00-a qədər sağollaşıram.